3 yaşından anasının yanından oğurlandı. Mən qaçdım mamamın dalıcan ki, məyə dapar özüylə. İllər sonra atasının bu işdə əli olduğu ortaya çıxdı. Atam məni qoydu qaçdığı həmən yerə. Anasının kimliyini öyrənmək üçün gələn Zəminə studiyada kiminlə qarşılaşacaq? Bir dəqiqə, mənim anam atam yadımdadır. 3 yaşında. Hə. Bu necə baş verir? 56 illik həsrət bitəcəkmi? Roman deyil, oxuyursunuz. Mən sizə gerçək bir... Həyat hekayəsini danışıram. Bugün səni axtarıram da.